Axşamlıq Serefirdə günə baxış proqramıdır. Prezident İlham Əliyevin Türkmenistan səfərində imzalanmış sənədlərin əhatə dairəsi iqtisadiyyatın demək olar ki, bütün segmentlər üzrə Türkmenistan-Azərbaycan münasibətlərini yeni səviyyəyə qaldıracaq. Bu Xəzərin şərq sahili ilə əlaqələr, türk dilli dövlətlər arasında körpülərin qurulması, nəqliyyat dəhlizinin yüklənməsi, ixracatın artması və s. aspektlərdən tarixi bir hadisədir. Hətta noyabrın 22-sindən sonra iki region üçün, Orta Asiya və Cənubi Qafqaz üçün yeni bir keyfiyyət mərhələsinin başlandığını deyə bilərik. Prezident İlham Əliyev də bu hadisəyə belə qiymət verdi. Sitat: "Bu səfər bizim ölkələrimiz arasında münasibətlər tarixində xüsusi yer tutacaq." Sitatın sonu. Əsas hədəf iki ölkə arasında əmtəə dövriyyəsini artırmaqdır. Səfər zamanı imzalanmış sənədlərin bir mühüm tərəfi var ki, bu da daha çox konkretliyin olmasıdır. Məsələn, 2019-2021-ci illərə üzrə ticari-iqtisadi əməkdaşlığı proqramı və yaxud da 2019-2022-ci illər ərzində nəqliyyat sahəsində əməkdaşlığa dair proqramın olması artıq konkret addımların, həm də konkret ardıcıllıq və xronologiya üzrə müəyyənləşdiyini göstərir. Hətta ixraz və idxal sahəsində konkret malların siyahısı da müəyyənləşib. Мы дали соответствующие поручения межправительственной комиссии, которая функционирует между нашими странами, с тем, чтобы они активизировали работу по увеличению экспорта из Азербайджана в Туркменистан и из Туркменистана в Азербайджан. Есть конкретная номенклатура товаров, соответствующие руководители структур эти вопросы обсуждают. Думаю, мы, если сконцентрируемся на конкретных направлениях, за короткое время можем еще дальше наращивать наш товарооборот. Şərq-Qərb beynəlxalq dəhlizinin əsas məsələləri artıq razılaşdırılıb. Hər iki tərəfdə yeni, müasir limanlar fəaliyyətə başlayıb. İndi limanların tam inteqrasiyası məsələləri müzakirə olunur və müvafiq sənəd də imzalanıb. Накануне визита наши делегации активно работали, провели несколько раундов переговоров и согласовали основные вопросы функционирования международного коридора Восток-Запад. Туркменистан и Азербайджан со своей стороны в предыдущие годы проделали огромную работу для создания современной транспортной инфраструктуры и логистических возможностей. Мы не договаривались, но так получилось, что шли параллельным курсом. И это естественно, потому что это то, что необходимо нашим странам и народам. И не случайно, что открытие международных торговых портов и в Туркменистане, и в Азербайджане в этом году произошло в одно и то же время, в один и тот же месяц, в мае месяце. И как дальновидно мы поступили, когда начали инвестировать в эти проекты, каждый на своей территории. И сегодня мы говорим о полной интеграции наших торговых портов. Соответствующий документ был сегодня подписан. Это создает возможности для наших стран увеличивать товарооборот и транзитные перевозки. Мы создаем также огромный потенциал для наших соседей. Успешное наше дальнейшее развитие как важных транспортных узлов также зависит и от региональной ситуации. Поэтому наши хорошие отношения с нашими соседями укрепляют безопасность, стабильность в регионе и также превращают Азербайджан и Туркменистан в важнейший транспортный узел и логистический узел. Artıq qeyd olunduğu kimi, bu, Orta Asiya və Cənubi Qafqaz regionları üçün yeni bir şərait yaradır. Ancaq iki ölkə arasında nəqliyyat yükdaşımalar üçün əlverişli şəraitin yaradılması həm də Türkiyə, Avropa və Əfqanistan və başqaları üçün də yeni imkanlar yaradır. В прошлом году была введена в строй железная дорога Баку-Тбилиси-Карс, которая является последним связующим звеном, которого не было, для того, чтобы иметь доступ на мировые рынки, еще один доступ, дополнительный маршрут, который, уверен, будет приносить большую прибыль нашим странам.
И также будет укреплять весь вот пакет транспортных соглашений, укреплять региональную безопасность, потому что транспортная сфера будет вести к созданию новых рабочих мест, экономической активности, повышению уровня жизни стран, которые расположены на Великом Шелковом пути. Тем самым будет укрепляться стабильность и безопасность. Bugün İktisadiyyat Naziri Şahin Mustafayev də Prezident İlham Əliyevin Türkmenistan'a səfərinin yekunlarına həsr olunmuş mətbuat konferansı keçirdi. Bu məqamın özü də səfərin nə qədər məhsuldar olmasının və ona nə qədər böyük əhəmiyyət verildiyinin göstəricisidir. Azərbaycanla Türkmenistan nəqliyyat, tranzit və logistika məsələləri üzrə birgə komissiya yaradılıb. Bu barədə İqtisadiyyat Naziri Şahin Mustafayev mətbuat konferansında deyib. O bildirib ki, Türkmenistanda imzalanan Azərbaycan Respublikası hökuməti ilə Türkmenistan hökuməti arasında nəqliyyat, tranzit və logistika məsələləri üzrə Azərbaycan-Türkmenistan birgə komissiyasının yaradılması haqqında saziş, dəniz, avtomobil, dəmir və hava yolu, multimodal daşımaların gələcək inkişafına, tranzit və idxal-ixrac yüklərinin daşınması məsələsinin operativ həllinə, aidiyyatı qurumların və operatorların fəaliyyətinin əlaqələndirilməsinə yardım edəcək. Bu səfər çox uğurlu oldu. Səfər çərçivəsində ölkələrimiz arasında əlaqələrin tənzimlənməsinə zəruri olan 21 sənəd, mühüm sənəd imzalanmışdır. Qeyd etdiyim kimi 9 sənəd məhz nəqliyyat, tranzit daşımalar sektoruna, sahəsinə aid edilər. Düşünürəm ki, bu imzalanmış sənədlər nəinki ölkələrimiz arasında, həmçinin regionda yerləşən digər ölkələr üçün tranzit nəqliyyat dəhlizinin hüquqi rejiminin tənzimlənməsi üçün vacibdirlər. Ən mühüm hesab olunan sənəd nəqliyyat, tranzit, logistika məsələləri üzrə Azərbaycan-Türkmənistan birgə komissiyanın yaradılması haqqında sənəddir. Nazir 2018-ci ilin yanvar-sentyabr aylarında Türkmenistan'dan Azərbaycan ərazisi ilə qeyri-neft tranzitinin həcmi 190 min ton təşkil etdiyini, ancaq bunun tranzit potensialına əks etdirmədiyini bildirib. Nazir gələcəkdə bu rəqəmin dəfələrlə artacağını qeyd edib. Bu yaxınlarda artıq konkret kontraktlar imzalananda bu rəqəmləri siz də biləcəksiniz. Təkcə Türkmenistan'dan böyük həcmdə karbamid, polipropilen, digər neft kimi məhsulları, kükürt, koks taşınması üçün imkanlar genişdir və qeyd etdiyim kimi bu rəqəmlər bugünkü rəqəmlərə nisbətən dəfələrlə artıq olacaqdır. Bəlkə də 10 dəfələrlə bu yüklərin həcmi artacaqdır. Azərbaycan nümayəndə heyəti artıq hazırlıq işləri görür. Özbəkistan, Tacikistana da müvafiq səfərlər həyata keçiriləcəkdir və bu səfərlər çərçivəsində artıq tərəfdaş ölkələrlə konkret kontraktların imzalanmasından söhbət gedəcəkdir ki, bu da bizim dəhlizin səmərəsini artıracaqdır. Beynəlxalq daşımaların iştirakçıları bundan sonra sərhəd keçid məntəqələrində birbaşa viza əldə edə biləcəklər. İki dövlətin ərazisindən keçməklə həyata keçirilən beynəlxalq daşımaların iştirakçıları üçün viza rejiminin sadələşdirilməsi haqqında sazişə əsasən viza üçün ərizələrə baxılma müddəti azaldılır. İştirakçılar sərhəd keçid məntəqələrində birbaşa viza almaq hüququnu əldə edəcəklər. Ölkəmizlə Çin arasında nəqliyyat tranzit sahəsində əməkdaşlığın genişləndirilməsi üçün Çin nümayəndə heyətinin Azərbaycana səfəri nəzərdə tutulur. Nazir bildirib ki, Azərbaycanın tranzit daşımaları sahəsində potensialını reallaşdırmaq baxımından Çinin bir kəmər, bir yol təşəbbüsü ölkəmiz üçün əhəmiyyətlidir. Çin tərəfinin mövqeyi Azərbaycan Çindən Avropaya və əks istiqamətdə yüklərin daşınmasında Azərbaycanın əhəmiyyətli rol oynayacağı kimi ifadə olunur və Azərbaycandan keçən Trans-Xəzər beynəlxalq nəqliyyat marşrutu Çinin kəmər və yol təşəbbüsü ilə üst-üstə düşür, uzlaşır. Çin tərəfi bu yolla konteyner daşımaları baxımından ciddi maraq göstərir və aydındır ki, dəniz yolla daşımalardan bizim dəhlizin üstünlükləri göz qabağındadır. Bu həm məsafə baxımından, həm vaxt baxımından daha əlverişlidir. Eyni zamanda qeyd etmək lazımdır ki, Çin tərəfi şimal marşrut adlandıran marşruta alternativ marşrut kimi də Trans-Xəzər nəqliyyat dəhlizini görür və bu baxımdan
bu dəhlizlə daşımaların müzakirəsi üçün Çinin də nümayəndə heyətinin Azərbaycana səfəri gözlənilir. Şahin Mustafayev deyib ki, indiyə qədər Transxəzər nəqliyyat dəhlizinin Çinin iki şəhərində, eləcə də Türkmənistan və Gürcüstanda təqdimatı olub. Növbəti təqdimat isə gələn il Hindistanda olacaq. Azərbaycandan keçən nəqliyyat dəhlizləri üzrə daşınan yüklərin həcmi 10 milyon tondan bir qədər artıq qiymətləndirilir. Onun da 4 milyon tondur. Bu dəqiq desək, bu o cümlədən 8.4 milyon ton neft və neft məhsullarından ibarətdir və 2 milyon ton qeyri neft məhsula təşkil edir. Biz hesab edirik ki, bu həcmlər, xüsusilə qeyri neft həcmləri aşağıdır. Bu istiqamətdə işlər davam etdiriləcək. Baxmayaraq ki, qeyri neft məhsullarının tranzit daşımaları 2017-ci ildə 16% artmışdır. Bu az deyil. Dinamika baxımından 16% az hesab oluna bilməz. 2018-ci 9 ayında 23% artmışdır. Amma şimal-cənub dəhlizi ilə yük daşımaların həcmi 100 dəfəyə yaxın artmışdır. Bu rəqəmi cənab prezident öz çıxışlarında səsləndirmişdir. Amma qeyri neft məhsullarının tranzit daşımaları üzrə proqnozlarımız və gördüyümüz potensial təbii ki, daha yüksəkdir. Və Azərbaycan hökuməti, nəqliyyat strukturları və bu işlə məşğul olan digər strukturlar təbii ki, bu həcminin artırılması üçün bütün tədbirləri görəcəklər. Şahin Mustafayev mətbuat konfransında Azərbaycanın Ermənistanın regiondakı bütün nəqliyyat layihələrindən təcrid etdiyini bildirib. Azərbaycan ərazisindən bir sıra nəqliyyat dəhlizləri keçir. Ermənistandan başqa bütün qonşu ölkələrlə bərabər əməkdaşlıq edilir və bu da Prezident İlham Əliyevin siyasətinin əsas istiqamətlərindən biri olduğunu diqqətə çatdırıb. Beləliklə, 2018-ci ilin son aylarında Azərbaycanın xarici iqtisadi əlaqələr istiqamətində xeyli fəallaşdığı müşahidə olunur. Bu fəallığın əsas hədəfləri isə əsasən, birinci, Azərbaycan məhsulları üçün ixracat bazarlarının tapılması, ikinci, Azərbaycanın sənaye sektoruna investisiyaların cəlb edilməsi, üçüncü, Azərbaycanın nəqliyyat dəhlizi kimi yükünün artırılması istiqamətləridir. Məsələn, sentyabrda Bakıda keçirilmiş Rusiya-Azərbaycan işgüzar forumunun əsas hədəfləri bunlar idi. Sonra Belarusa səfər zamanı bu hədəflər əsas götürüldü. Slovakiyanın baş nazirinin Bakı səfəri zamanı da eyni hədəflər masada idi. İndi də Türkmənistan səfərinin əsas hədəfləri qeyd etdiyimiz 3 istiqamətdir. Azərbaycan məhsullarının Ərəb ölkələri bazarında da yüksək tələbə malik olması əvvəl təəccüblə qarşılansa da artıq reallıqdır. Turizm siyasəti öz ardınca ərzaq məhsullarının ixracını da çəkib aparmaqdadır. Studiyada qonağımız Azərbaycanın Birləşmiş Ərəb Əmirliklərindəki fövqəladə və səlahiyyətli səfiri Daşqın Şikarovdur. Daşqın, mənim xoş gəlmişsiniz. Çox sağ olun, təşəkkür edirəm. Birləşmiş Ərəb Əmirlikləri bazarında hansı Azərbaycan məhsullarına tələbat var və Azərbaycan məhsullarının oraya ixracının perspektivləri necədir? Bildiyiniz kimi, Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin apardığı uğurlu xarici siyasətin nəticəsi olaraq bizim Azərbaycanla Birləşmiş Ərəb Əmirlikləri arasında çox ciddi, çox belə təqdirə layiq bir münasibətlər qurulub. Hal-hazırda Azərbaycanlar əsasən kənd təsərrüfatı məhsulları Birləşmiş Ərəb Əmirliklərinə ixrac olunur. Bunlar əsasən nələrdən ibarətdir? Meyvə, tərəvəz, qida məhsullardır. Bundan əlavə kənd və quş ətləri, toyuq ətləri hazırda ixrac olunur. Amma əsasən ən vacib məsələ ondan ibarətdir ki, buradan ixrac olunan ətlərin əsas səbəbindən biri odur ki, bizim ətlər çox həddindən artıq dadlı olduğuna görə, xüsusi bir dadlı olduğuna görə, ərəblər gəlib burada o tamı görəndən sonra indi artıq özləri də bir çox ərəb şirkətləri özləri də buradan mal ixrac edir və eyni zamanda da azərbaycanlılar özləri də burada bu işlə məşğul olan şirkətlər var ki, hansı ki birbaşa Birləşmiş Ərəb Əmirliklərinə ət məhsulları ixrac edirlər. Və ondan əlavə də bizim kompotlar, ondan sonrasında mən sizə deyim, spirtsiz içkilər, məsələn bizim badamlı artıq neçə ildir Birləşmiş Ərəb Əmirliyində o satılır, özü hər kəs tərəfindən də sevilir. Müxtəlif tədbirlərə gedəndə o süfrə suları kimi o badamlardan istifadə edirlər. Sonra bizim tarlanın məhsulları orada çox yaxşı tanınır. Ondan sonrasına bağdanın, bizim həm meyvə şirələri, ondan əlavə də bizim mürəbbələr, müxtəlif su mürəbbələr hamısı orada hal-hazırda satışda var.
sonra Quba alması, ondan sonrasında fındık, qoz da çox külli miqdarda buradan ora tədarük olunur. Yəni, ən əsası odur ki, əvvəllər təxminən bir 3 il bundan qabaq Birləşmiş Ərəb Əmirlik marketlərində hər hansısa bir Azərbaycan məhsuluna rast gəlmək olmurdu. Amma bizdə kənd təsərrüfatı sürətlə, qısa müddətdə sürətlə çox inkişaf elədi və bunun da nəticəsi olaraq artıq biz öz məhsullarımızı Birləşmiş Ərəb Əmirlik bazarlarına çıxardır və bütün marketlərdə bu günləri Azərbaycan məhsullarına rast gəlmək olur. Dediklərində bir diqqətini cəlb elədi. Belə görünür ki, bu dad məsələsi, yəni ki, Azərbaycanın, yəni ki, bunun süni əsaslarla yetişdirilməmiş təbii məhsullar, deməli, bu onun əsas göstəricisidir ki, Azərbaycan məhsullarının dadı fərqlənir və üstünlük də ondadır, belə deyək. Bu, yerli sahibkar üçün, istisası üçün vacib informasiya. Bəli, təbii ki, mən sizə deyim, bu hal-hazırda bildiyiniz ki, Birləşmiş Ərəb Əmirliyinə əsasən məhsullar gəlir digər ölkələrdən, kənd təsərrüfatı məhsullar. Özlərində məhsul, orada Əleyn şəhəri var, Əleyn də az miqdarda məhsul yetişir ki, bu da tələbatı tam ödəmir. Azərbaycanın məhsulları, xiyar, pomidor, belə deyək, bunlar, məsələn, bizdə təbii üsullarla yetişdirilir deyənə, heç bir tərkibində heç bir kimyəvi qatqı olmadığına görə bu xüsusilə datlıdır və o da Birləşmiş Ərəb Əmirlik vətəndaşlarının daha çox xoşuna gəlir. Ondan əlavə, biraz bundan qabaq turizm sahəsində toxundunuz. Turizm sahəsi, mən sizə deyim, 2015-ci ildə Birləşmiş Ərəb Əmirlik Azərbaycana rəsmi məlumatla 2600 turist gəlmişdi 2015-ci ildə. Ölkə prezidenti cənab İlham Əliyev iqtisadiyyatı daha da şaxələndirmək və daha da genişləndirmək məqsədi ilə bir sərəncam verdi. Sərəncam verdi ki, Birləşmiş Ərəb Əmirlik vətəndaşları Azərbaycana gəlmək üçün yəni viza rejimini daha da sadələşdirdi. Və bu sadələşdirmələrdən sonra Birləşmiş Ərəb vətəndaşları ölkəyə kütləvi surətdə gəlməyə başladılar və 2015-ci ildə 2600 nəfər hansı qeyd edildim, 2016-da artıq bu oldu 78 min nəfər. Bu 78 min nəfər birdən-birə böyük bir artım idi və 2017-ci ildə bu oldu 106 min, 2018-ci ilin noyabr ayının 1-nə qədər 147 min civarında Azərbaycana turist gəlib. 2015-ci ildə Azərbaycana Birləşmiş Ərəb Əmirlikdən həftə ərzində 7 uçuş həyata keçirilirdi. Bunun təxminən 5 Azərbaycan hava yolları idi, ikisi Fly Dubai hava yolları idi. Bu günləri Birləşmiş Ərəb Əmirlikdən Azərbaycan həftəliyi təxminən 50-dən çox reys həyata keçirilir. Bu təkcə nəinki Dubaydan, eyni zamanda Şarjadan Bakı, Şarja Qəbələ reysi, Dubai, Azal Hava yollarından Dubai-Bakı, eyni zamanda Fly Dubai ilə Dubai-Bakı və Dubai Qəbələ və bundan əlavə də dövlətin rəsmi şirkəti olan Etihad Hava Yolları vasitəsilə də birbaşa Əbu Dabidən Bakıya uçuşlar təşkil olunur. Və bütün bu təyyərlər də hamısı dolu gəldiyi üçün, yəni rentabel işlədiyi üçün də bu uçuşlar yay aylarında daha da çox artır. Və il ərzində bizim gözləyirik ki, indi ilin sonuna qədər təxminən bir 160-170 mindən çox olacaq. Bütün hamısını, bunun turistlərin gəlmənin əsas səbəblərindən biri oldu. Qeyd etdiyim kimi, ölkə başçısının uzaq görən siyasəti və eyni zamanda prezidentimizin qəti surətdə ki, təlimat vermək ki, viza rejimini sadələşdirmək lazımdır. Sadələşdirəndən sonra bu ərəblər gəlirlər və burada gələndən sonra bu dad məhsulları yeyirlər restoranlarda, ondan sonra müxtəlif evlərdə qonaq gedəndə bu məhsulları yeyirlər, dadırlar və gedəndən sonra da təbii ki, bunu öz ölkələrində təbliğ eləyirlər. Bu günləri, məsələn, 2018-ci ildə... Bu da ixracatı stimullaşdırır. Təbii ki, 2018-ci ildə 100 mindən çox ərəbin bura gəlməsi, sonra təzədən öz ölkəsinə qayıdanda, ən azı bunlar 5-6 nəfərin içərisində Azərbaycanla bağlı danışanda, istər-istəməz o 100 min olur, 500 min, 600 min. Və Azərbaycanın təkcə burada tək mətbəx məsələsi deyil, eyni zamanda da bildiyiniz kimi, son 25 il nəzərə salında Azərbaycanda hər hansısa bir ciddi bir partlayış olmayıb. Axırıncı dəfə ermənilər bizdə partlayış eləyiblər, təxminən 90-cı illərin sonlarında, o da ki, istizlərlə üst açıldı. Azərbaycan bu günləri dünyada ən stabil dövlətlərdən biridir. Və bizim hüquq mühafizə orqanları da bu sahədə çox sağ olsunlar ki, çox peşəcərcəsində fəaliyyət göstərirlər. Ərəblər əsas nəyə götürürlər? Ölkədə əminamanlıq ilk növbədə təhlükəsizlik təmin olmalıdır. Birinci baxırlar, ölkəyə necə getmək olar? Baxırlar ki, bəli, artıq viza sadələşdirilib, viza aradan qaldırılıb və rahat gedə bilərlər. İkinci baxırlar, ölkədə təhlükəsizlik hansı səviyyədədir? Baxırlar ki, bəli, Azərbaycan 25 ildə Azərbaycanda tam stabil və heç bir problemsiz Azərbaycanda istənilən adam gələ bilər, gecə saat 3-5, nə vaxtsa da çıxıb rahat şəkildə gəzə bilir. İkinci amildir. Üçüncü amillər nəzər yetirirlər. Azərbaycanın mətbəxi, qonaqpərvərliyi.
Baxırlar ki, bəli, Azərbaycana getmək vizasız getmək çox rahatdır, stabil dövlətdir və üstəgəl Azərbaycan çox qonaqpərvərdir, məhsulları hamısı keyfiyyətlidir, belə deyək də, yəni hamısı təbiidir, orqanikdir və bu da Azərbaycana cəlb edici turistlərin gəlməyidir. Və ondan əlavədir, bizim özümüzün Azərbaycanlıların bir mentaliteti var, qonaqpərvərlik. Və bu qonaqpərvərliyin də özünün də xüsusi bir çəkisi var, xüsusi bir olur. Bir də ki, eyni zamanda da mən istədiyim, bizim hal-hazırda diqqətlə nəzər salanda baxırıq ki, bu viza rejimi daha da sadələşdiriləndən sonra bizim möhtəbər havalimanı tikilib, sağ olsun bizim cənab prezidentimizin birbaşa təlimatı ilə və qonaqpərvər ilk havalimanına başlayır. Artıq havalimanında çox rahat şəkildə, heç bir problemsiz, həm orada mən istədiyim, həm gömrük xidməti var orada, həm orada sərhəd xidməti var. Hamısı xüsusi diqqət göstərirlər, qonaqpərvər edirlər və gələn turistlərdə baxır ki, elə birinci havalimanından başlayaraq ta gedənə qədər diqqət qayğı ilə müşahidə olunurlar. Perspektivdə Daşqın müəllim, bizim yəni ki, siz yəqin ki, oradakı bazarı araşdırırsınız, bilirsiniz, yəni ki, bazarın potensialını, hansı seqmentlərə, hansı məhsulların perspektivi var, yəni gələcəkdə, növbəti? Mən istədim, gələcəkdə bu əsasən indi son zamanlar Azərbaycana gələn turist ərəblər, mən dəqiq əldə etdiyim məlumata görə, bizim bal üzərinə çox aparırlar. Ət məhsullarla yanaşı bal. Məsələn, Azərbaycan balı çox yaxşıdır, mükəmməldir. Sahibkarlar üçün də məlumatdır, vacib informasiyadır. Bəli, sahibkarlar üçün. Bir də ən vacib məsələ, dediyim kimi, bizim o quzu ətləridir ki, onlar hansı üstünü verirlər. Və bizim bir də ki, bu sezon meyvələr var. Məsələn, bu feyxua orada o qədər də tanınmır, o qədər də yoxdur. Amma məsələn, burdan feyxua aparanda olan çox xoşlarına gəlir. Xüsusilə feyxua kompotu. Mən hər dəfə bura gələndə, yay aylarında, İndi Birləşmiş Ərəb Əmirliklə bizim qonaqlar, şəxsi qonaqlar gəlirlər. Hamısı gedəndə o kompotlardan özlərinə aparırlar, həmin feyxua, feyxua kompotları. Bunlar bu, siz getdikcə, gələcəkdə ümumiyyətlə nar məhsullarının ixracını eləm, artırmaq olar. Bir də mən istədiyim, bizim qoz fındıq məhsulları, bunların özünün xüsusi dadı var, xüsusi yağlılığı var, xüsusi dadı var. Bu da çox, onlar daha çox üstünlüyü verirlər. Mən düşünürəm ki, gələcəkdə, İndi hal-hazırda əsasən xiyar pomidor məhsullardırsa, gələcəkdə mən düşünürəm ki, bizim o qida məhsullarından bal da o səviyyə gəlib çatacaq. Çünki indi bizim özümüzdə o qədər də bal yoxdur. Amma gələcəkdə bunu sahibkarlar bunu artırsalar, bunu daha çox ixrac eləsələr, bu daha effektiv olar. Beynəlxalq neft bazarında təlatümlər davam edir. Təqribən 3-4 saat əvvəl neft bazarında qiymətlərin kəskin şəkildə enməsi müşahidə olunub. Belə ki, neftin qiymətləri 2017-ci ildən bəri sürətlə ən aşağı səviyyəsinə enməkdə davam edir. Məsələn, dünən Brent markalı neftin bir barelin qiyməti 62,13 dollar idisə, artıq bugün daha 3 dollardan artıq aşağı düşərək 59,47 dollar olub. Səbəb bazara artıq neftin çıxarılması və iqtisadi proqnozların pisləşməsidir. Gözlənilir ki, qiymətin düşməsinin qarşısını almaq üçün OPEC dekabrın 6-sında hasilatın azaldılmasına başlayacaq. Birləşmiş Ştatların West Texas Intermediate xam neftinin qiyməti də 6,2%, yəni bir gecədə 6,2% düşərək bir barelə görə dünənki 53,38 dollardan 51,26 dollara enib. Brent və WTI qiymət dəyişikliyi noyabrda elə bir səviyyəyə qalxmışdı ki, bu 2014-2016-cı illərdəki bazardakı enmələr zamanından bu yana görünməmiş və 2008-2009-cu il maliyyə böhranı ərəfəsindəki səviyyələrə yaxınlaşdı. Amerika Birləşmiş Ştatları ilə beynəlxalq xam neft bazarı arasında fərq Şimali Amerikada təminatın artaraq sistemi doldurması və orada qiymətləri aşağı salmasının nəticəsidir. Halbuki İrana sanksiyaların gözlənməsi üzündən qlobal bazar gərgindir. Bütövlükdə qlobal neft təminatı bu il 3 ən böyük hasilatçı Amerika Birləşmiş Ştatları, Rusiya və Səudiyyə Ərəbistanı tərəfindən sürətlə artırılaraq gündə 100 milyon barelə çatıb. Amerika Birləşmiş Ştatlarının Jefferies İnvestisiya Bankı deyir ki, hazırda bazar ifrat dərəcədə təmin olunub və ifrat təminat dövrü qiymət həddini müəyyənləşdirmək üçün çox çətin vaxtdır. Məsələ ondadır ki, hasilatın yüksəlməsi qlobal iqtisadi artımın zəifləməsi ilə eyni vaxtda düşür. Yəni, tələb azalır, əksinə təklif artır. Məsələn, Şanxay
səhimləri bu cümə günü 2,5% qiymət itirməklə son 5 həftə ərzində ən aşağı səviyyəyə inib. Səbəb Çinin iqtisadi artımından narahatlıq və Çin və Amerika Birləşmiş Ştatları prezidentlərinin Çin-Amerika ticarət müharibələrinin sona çatdırılması ilə bağlı razılığa gələ biləcəklərinə dair şübhələrdir. Refinitiv Econ-un hesablamasına görə, bu ilin 4-cü kvartalında qlobal neft hasilatı istihlak həcmini üstələdiyinə görə 2017-ci ilin 1-ci kvartalından başlamış yetərsiz təminat dövrü bitdi və bu səbəbdən neftin qiymətləri 30%-ə yaxın aşağı indi. Səudi Ərəbistanının enerji naziri Xalid Əl-Falih cümə axşamı deyib ki, tələb aşağı düşdüyü üçün hasilatı azalda bilərlər. Sitat, biz müştərilərə lazım olmayan qədər nefti satmayacaq. Səudi Ərəbistanı OPEC-i təhrik edir ki, bazarda ifrat təklifi aradan qaldırmaq üçün gündəlik hasilatı 1,4 milyon barrel azaltsınlar. OPEC rəsmi olaraq dekabrın 6-sında görüşüb bu siyasəti müzakirə edəcək. Birləşmiş Ştatların Morgan Stanley Bankı deyir ki, OPEC-in 2019-cu ildə bazarı balanslaşdırmaq üçün razılıq əldə edəcəyi ehtimalı çox böyükdür. Bankın təhlilinə görə OPEC ən azı yaxın dövr üçün qiymətləri 50 dollardan yüksək səviyyədə saxlayardı. 2019-cu il üçün başqa proqnozlar da var. CNBC-nin 2 gün əvvəl verdiyi məlumatda bildirilir ki, JP Morgan özünün 2019-cu il üçün neftin qiymətinə dair proqnozunda dəyişiklik edib. Yəni, proqnoza görə 2019-cu ildə Brent markalı neftin 1 barelinin qiyməti orta hesabla 73 dollar olacaq. İnvestisiya bankının bundan əvvəlki proqnozu isə 83,5 dollar idi. JP Morgan da Asiya Sakit Okyan Neft və Qaz üzrə rəhbər Scott Darling deyib ki, bank gələn ilin ikinci yarısında Şimali Amerikada hasilatın artacağı səbəbindən öz proqnozuna yenidən baxıb. JP Morgan 2020-ci ildə Brent-in orta qiymətinin 64 dollar istiqamətində olacağını gözləyir. Britaniya Avropa İttifaqından çıxma istiqamətində daha bir sənədi, siyasi bəyannaməni razılaşdırdı. Avropa İttifaqı ilə Böyük Britaniya arasında siyasi bəyannaməyə dair razılıq əldə olunub. Bu barədə Avropa İttifaqı Şurasının prezidenti Donald Tusk açıqlama verib. Bəyannamədə Avropa İttifaqı ilə Böyük Britaniya arasında Brexitdən sonrakı dövrdə ticarət əlaqələri, habelə təhlükəsizlik və başqa sahələrdə əməkdaşlıq məsələləri tənzimlənib. Avropa İttifaqı Şurasının prezidenti Donald Tusk deyib, Avropa İttifaqı ilə Böyük Britaniya arasındakı gələcək münasibətlər barədə siyasi bəyannamənin layihəsini elə indicə Avropa İttifaqının 27 üzvünə göndərdim. Avropa Komissiyasının sədri mənə müzakirələr zamanı sənədin siyasi prinsiplər üzrə razılaşdırıldığını, indi isə ölkələrin liderləri tərəfindən təsdiq olunmasının qaldığını bildirdi. Bildirilib ki, əgər hər şey planlaşdırıldığı kimi gedərsə, Avropa İttifaqı ilə Böyük Britaniya bu bəyannaməni ticarət sazişinin bünövrəsi kimi istifadə edəcək. Böyük Britaniyanın baş naziri Tereza May isə dünən Brüsseldə Junckerlə görüşün ardından Brexit müzakirələrində müəyyən qədər irəliləyişə nail olunduğunu, ancaq bütün problemlərin tamamı ilə aradan qaldırılmadığını bildirib. Avropa İttifaqı ilə Böyük Britaniya arasında ötən həftə 5 saatlıq iclasdan sonra 585 səhifəli saziş layihəsi təsdiq edilib. Sazişə etirazı olan nazirlər də olub. Belə ki, Böyük Britaniyanın Brexit məsələləri üzrə naziri Dominic Raab və Şimali İrlandiya işləri üzrə nazir Şeylish Vara baş nazir Tereza May-in Brüsseldə göstərdiyi yumşaq mövqeyinə və Brexitlə bağlı müddəalarına görə istefa veriblər. Digər tərəfdən Brüssel 25 noyabr bazar günü Avropa liderlərinin qatılacağı xüsusi bir Brexit sammitinə ev sahibliyi etməyə hazırlaşır. Üzv ölkələrin liderlərinin müqaviləni imzalayacağı və İngiltərənin ittifaqla gələcəkdə münasibətlərini müəyyən edəcək siyasi bəyannaməni qəbul edəcəyi gözlənilir. Almaniyanın kansleri Angela Merkel Böyük Britaniyanın Avropa İttifaqından çıxmasına münasibət bildirib. O, düzgün olmayan qərardır həm iqtisadiyyat üçün, həm də gələcəkdəki əlaqələr üçün. Psixoloji vəziyyət baxımından da ən pis qərar olacaq deyə bildirib. Merkel Brexit-in Avropa İttifaqı ilə Böyük Britaniya arasında razılıq əldə edilərək gerçəkləşdirilməsi üçün əlindən gələni edəcəyini deyib.
Böyük Britaniyanın Avropa İttifaqından nizamsız şəkildə ayrılmasını tək iqtisadiyyat üçün yox, münasibətlərin gələcəyi üçün də zərərli ola biləcəyini deyib. Brexitdən sonra Almaniyanın Böyük Britaniya ilə iqtisadi əlaqələr qurmaqda maraqlı olduqlarını bildirib. Belə, bugünlük bu qədər, sağ olun, bazar ertəsi görüşənədək.